Sahin, İsmail Bey, Haşir Erdoğan'a teşekkür etsin. Sözlerimiz bizimle paylaştık. Selamı yoldaşlar. Ben de Güney Azerbaycan Təşkilatının bir özü için size hoş geldim. Sizin de başınız sağ olsun. Yaşayın ki, zahmet çekip buraya gelmişsiniz. Dostlar, bugünlerim bu filmde sizin özünüzü de gördünüz ki, Cengiz Bey dediler ki, Azerbaycan işgalı bir torpa olubdu, Azerbaycan işgal olubdu. Bugünlerim çoxlu faallar, çoxlu cavanlar, zulmü görmüş insanlar Azerbaycan'da, Azerbaycan'ın azad olmağına, işgaldan çıkmağına çalışırlar. Çoxları zindanlardadırlar, çoxları şəhərlərdədirlər. Ama bizler buranın çoxlarını tanımırız. Ama ne için biz Cengiz'i tanırıq? Bir dənə böyük bir fərq olur. Cengiz bir insandır ki, illər boyu bütün zindanların, gecə gündüzün qoydu insanların azadlığına və bərabər yaşamağına. O bir insan idi ki, heç zaman özünə fikirləşmədi və bütün zindanlarını qoydu Azərbaycanlıların yaşayışına və onların rahatlığına. Axırda da öz canını gələcək yolda fəda elədi. Bu bir insan idi ki, fədakar, sadiq, zəhmət çəkən və gecə gündüz çalışırdı. Və heç zaman da yorulmadı öz mübarizəsində. Cengiz Bey bir vaqiyyət ki, biz bunu gizlətməli deyirik ki, Azərbaycanın bir böyük bir sosialistiydi. Və bütün zindəcanlarında sosializma mübarizə elədi. Cengiz fəqət milli mübarizənin meydanlarında çalışmırdı. Cengiz öz cavanlığından işçilərin sinfi mübarizəsində şirkət elədi. Onlara sazıman verməkdə, onlara düşüncə verməkdə və onların başçılığı eləməkdə hamısında çalışırdı. Bütün işçi təbəqəsinin mübarizəsində, səhnələrdə öz şirkəti var idi və onları rəhbərlik edirdi. Amma o, onun fəqət bir qismət mübarizəsi idi. Cengiz bir sosialist kimi Azərbaycanın milli mübarizəsində şirkət elədi. Və nə qana orada şirkət elədi, bütün təzahüratlarda, hərəkətlərdə, hər yerdə hüzuru var idi. Azərbaycanın milli hərəkətinə plan törməyində, sazman verməyində hər yerdə nəqşi var idi. Bütün hərəkətlərdə təsmin tuturdu və hər yerdə onun izi görüşürdü. Cengiz bir insan idi ki, xalqın içindən qalxdı, xalqla yaşadı, xalqın mübarizəsində şirkət elədi. Və axırda da öz canın o yolda fəda edir. Onun üçün bugün əgər biz qeydiyyat bir Azərbaycanın milli hərəkətinin tarixinə bir baxaq, bir geçmişə baxaq, biz olmaz Azərbaycanın mübarizəsinə azadlıq yolunda, insanların rahatlıq və bərabərlik yolunda mübarizəsinə biz baxaq, biz Cengizin nəqşin izini orada görəcək. Yəni biz Azərbaycanı eləyə bilmənik, məsailin, tarixin bərbəsi ilə Cengizdən sonrasıq. Cengiz bir dana adlı bir faal deyirdi. Cengiz Azerbaycan'ın bir sosyalisti ve bir dana başçısıydı. Ki Azerbaycan'ın milli mübarizasında büyük bir nakş oynadı. Ki bu günlerim eleyebildi Azerbaycan'da yüzler ve minler cevanı amızış versin, öğretsin ve minlər babaç baxtavar kimi insanları bu günləri milli hərəkətə təhvil edir. Cümhuri İslami bu şəraitdə Azərbaycanın milli hərəkətinin gücünü görür, eləyə bilmir. Cengiz baxtavar kimi insanları təhammül edəsin. Onun üçün belə bir müxalifləri İslam hakimiyyətində, İslam cümhuriyyətində yerləri yoxdur. Onun üçün bunları gələ öldürmək. İslam cümhuriyyəti belə bir insanları fəqət edam eləmir, fəqət dara çəkmir. Minlər şimə ilə müxalifləri öldürmək istəyir. Terrorla, oğurlamaqla öldürür, bu biyabanda, o biyabanda cənazələrini atır, səmmilə öldürür, davayla öldürür ki, elə bir görsətsin ki, bunlar təbii ölüblər, ki, elə bilməsin, bir sərnəq versin xərfin əlinə ki, etiraz eləsin. Onun üçün Cengiz Baxtavar da bir dənə qurbanılardan idi ki, Cümhuri İslami çox məşbuq yollarına
bunu öldürdü. Məşkub nəyin ki, bizim heç şəkkimiz yoxdur ki, bunu Cümhur İslamı öldürübdür. Amma bu ki, Nəcrub öldürübdür, İnnəm nə ilə öldürübdür, aya məsmum edibdir, aya dava ilə öldürübdür, aya bunu sitəm ilə öldürübdür, aya bunu qazla öldürübdür. Bizim fəqət burada ifhamımız vardır ki, bunu bilmirik, Nəcrub öldürübdür. Hər halda biz bunu hər yerdə deməliyik. Biz Cəngiz Baxtaların qatilini Cümhur İslamı bilirik. Və bunu da məhkum edirik. Hər yerdə biz bunu deməliyik, ifşa eləməliyik. Əgər biz bu işi görməsək, gələcəkdə biz çoxlu rəhbərlərimizi bu şivə ilə Cümhur İslamı öldürəcəkdir. Hər halda mən sizə bir də başsağlığı deyirəm. Cəngiz ölməyibdir, Cəngizin fikirləri vardır, Cəngizin ideyaları ölməyibdir. Və biz da Azərbaycanın istiqlalına can, Azərbaycanın azadlığına can biz mübarizə edəcəyik. Sağ olun, yaşasın.